Maraqlı xəbərlərimizdən biri də Avroviziya mahnı yarışması ilə bağlıdır. Azərbaycanın Avroviziya fan səhifəsi olan Info Azərbaycanda ölkəmizi Səmra Rəhimlinin təmsil eləyəcəyi elan olunub. ...2010, 2011 və 2012-ci illərdə Azərbaycanın Avroviziya mahnılarını hazırlayan İsveçli söz yazarı Sandra Bjurman sosial şəbəkədə Səmra ilə birgə fotosunu paylaşıb. Verilən məlumata görə Səmra Rəhimli Avroviziya səhnəsində Mirakl adlı mahnını ifa eləyəcək.